İmam Hüseyin'in torpağı Kərbəla. Allah'ın ona salamı olsun. Möminlərin əmiri İmam Əli aleyhisselam Siffeyn döyüşündən qayıdarkən Kərbəla torpağından keçirdi. O həzrətin gözləri yaşlara qərq oldu. O buyurdu: "Bura onların miniklərinin məskəni, şəhidlərin döyüş meydanıdır. Onlardan əvvəl gələnlər onlardan önə keçməyiblər. Sonra gələnlər isə onlara yetişə bilməz." Kərbəla mübarək məkan və müqəddəs torpaq. İzzətli və cəlallı Allah bu yeri Hicrətin 61-ci ili, Muharrem ayının 10-unda baş verən dərdli Taf hadisəsinin qəhrəmanlıq meydanı olması üçün seçmişdir. Dünya miqyasında onun dalğaları tarixin bütün çağlarının üzərini sel kimi bürümüşdür. Bunun fəziləti haqqında çoxlu hədislər nəql olunmuşdur. Hətta fədakarlıq, xeyir işlərdə başqasını önə salmaq və şəhadəti sevməyin simvoluna çevrildi. Baliğ olan qəlblərin ona şövqü var. Kərbəla tarix boyu məhəbbətin ən ali mənalarının mərkəzinə çevrilmişdir. Rəvayət olunur ki, İmam Əba Abdillah Neynava və Əl-Qəziriyyə cəmaatından İmam Hüseynin qəbrinin ətrafında olan torpaqları 60 min dirhəmə almışdır. Sonra həmin torpağı sədəqə olaraq onlara geri qaytarmışdır. Bir şərtlə ki, onlar insanlara İmam Hüseynin qəbrini tanıdalar və onun qəbrini ziyarətə gələn insanları 3 gün qonaq olaraq qarşılayalar. Kərbəla tarixdə qədim bir addır. İki çayın arasında yerləşir. Uzaq keçmişdə böyük hadisələrin və mədəniyyətlərin beşiyi olmuşdur. O, Kurbabil, Neynava, Əl-Qəziriyyə, Kərbəla, Ən-Nənaviz, Təf, Əl-Qəmə çayı, Amura, Mariya və digər adlarla adlandırılmışdır. Nəbilər və rəsullar bu torpaqdan keçmişlər. Cənab Cəbrail, Həzrəti Peyğəmbərə, sallallahu aleyhi və alihi və səlləm, Kərbəla torpağından bir miqdar verdi. Peyğəmbər də onu Ümmü Sələməyə verdi və dedi: "Nə zaman bu torpağın qana çevrildiyini görsən, bil ki, Hüseyn qətlə yetirilibdir." Aşura günü bu torpaq laxta qana çevrildi. Bugünün Kərbəlası İmam Hüseyn şəhəridir. Onun şəhid olduğu və döyüş meydanıdır. Onun şərif qəbri, müqəddəs zirehi, qardaşı Əbülfəzl Abbasın, şəhidlərin, səhabələrin və Əhl-i Beytin zirehi oradadır. İslam və qeyri-İslam ölkələrindən, bir sözlə bütün ölkələrdən olan ziyarətçilər dolub daşır. Əza və hüzün baxımından bu mənzərədən daha böyük bir mənzərə yoxdur. İnsanlar hər il Məhərrəm ayının 10-unda matəm paltarları giyinirlər və qaraya bürünürlər. Hüzün və kədəri bildirən işarələr, əlamətlər, nişanələr daşıyırlar. Elə bir yer, dükan, ambar, məscid yoxdur ki, onun üzərində İmam Hüseynin şüarları, bayraqları olmasın. İnsanlar burada toplaşırlar. Çünki bura Kərbəladır, Hüseynin torpağıdır.